Salam, hər vaxtınız xeyirli olsun, hörmətli kanal izləciləri. Masazırda dayanacağa yaxın belə bir iki otaqlı həyət evi satışdadır. Ev fundament qarkaz betonludur, kürsülüdür. Dayanacağa yaxındır. Yəni bura yolu və bu yoldan bu sol tərəfdə artıq 100 metr aşağıda avtobus dayanacağıdır. Bu evin üst görünüşüdür. belə bir həyəti qalıbdır. Yəni çox da böyük olmayan bir həyəti qalıb. Qaz, su, işıq daimidir. Kombi sistem çəkilib. Kombi üçün yer burda hazırdır artıq. Bir daha həyətin göstərim. Ətraf yaşayışdır. Və evə daxil olduqda mətbəxdən sağ tərəfdə belə bir mətbəxi var. bu mətbəxi döşəməsi taxtadır göründüyü kimi lak vurulubdur. Hər bir otaqda deməli pəncərə üstündə də belə karnizaltı yer hazırdır. Otaqların qapıları dəhlizə açılır. Sənət qaydasındadır, çıxarış bürcətdir. Bura zal otaqıdır. Göründüyü kimi ev tam təmirli vəziyyətdedir. Bu sistem hər otağa çəkir. Bura isə yataq otağıdır. Göründüyü kimi otaqlar işıqlıdır, gün işığı hər bir otağa düşür. Və sanitar qovşağı, yəni hamam otağı, meclab kafeteryadır. Qeyd etdim ki, qaz söyüşüq daimidir. Sənət qaydasında da çıxarış mülkiyyətdir, notarial kontorda alıb satqıya getdirəcəkdir. Ev 2 e, otaqdan ibarətdir. Başlanğıc qiyməti 30.000 manat deyilir. Real alıcılara endirim olacaqdır. Hər kim alarsa Allah xeyrini versin.